2021 həm də elə peşələrin ölümü ola bilər ki, icahımıza gəlməzdir. Biz bildiyimiz qədim Yunanıstandan Afinadan gələn teatr estetikası ola bilər dəyişsin. Ola bilər televiziyonda estetikası dəyişsin. Hər şey ola bilər. Çünki total xəstələnmə və onun fəsadatların nə vaxt aradan qaldıracağı özü sual altındadır. Ola bər xəstəlik azalsın və yoxsa ümumiyyətlə bitsin. Amma bu xəstəliyin vurduğu iqtisadi zərbələr neçə müddət hələ bizlə bərabər gedəcək. Mən düşünürəm ki, nə niy niyyət ki bizim insanımız bu yeniliyə hazır olsun, açıq olsun. Qəfildən gəlib başımıza düşməsin bu yenilik. Və bu yenilikdə daha ağıllı tərpənmək, biraz da sözü dəyişərdim, ağıllı deyib də dayanmaq, daha ehtiyatlı tərpənmək məsələsi. Yadıma bir siz şey nə düşdü? Məşhur Cəfər Cəfərlənin Sevilməse Yaşar Yaşar dramında idi. Bəli. Orda e, bir obrazlardan biri e, quruluşa, yeni kollektivləşməyə qarşı o qədər ciddi bir arqument göstərir ki. Zahirən müəllif ona güya tənqid edir ki, yeniliyə qarşı çıxandır. Amma söylədiyi o qədər ciddi və pragmatikdir ki, mən Azərbaycan vətəndaşını həm də bu cür pragmatik görmək istəyirəm. Mən ə universitetə oxumaq üçün rüşvət verməyini, oxumamaq üçün rüşvət verməyini istəmirəm. Mən ə, təhsilə sərmayə qoyulmasını istəyirəm. Əgər bizim bu gün bu qədər çətinliklərin qarşısında məktəblərimiz boşalıbdı, onlayn dərslərdi. Məktəbə düşmək bahalı bir şeydir, əlbəttə ki. Amma sahibkarlarımız, iş adamlarımız, hələ elementar mobil şəbəkədə olan sahibkarlar, və yaxud mobil cihazlar satan sahibkarlar, bax bu anlarda Azərbaycan şagirdinin, tələbəsinin yanında olması. İnternetin qiymətinin endirilməsi haqqında düşünmədisə, daha əl çatana eləməsi üçün heç nə addım atmadısə, heç olmasa ən az internetlə təminan təmin olunan yaxud mobil cihaz, kompüter baxımından əziyyət çəkən bölgələrə bir yardım kampaniyası aparılmalıdırsa bu bizik. Nə istəyirsiniz deyim. Milli burjuaziya əgər millətin yanında olmadısa bu ağır günlərdə təhsil məsələsində suallarımıza cavab vermədəsi. <coughs> eyni zamanda həssas bir təbəqə var. gündəlik işlə məşğul olan, gəlir götürən, gündəlik işlə gəlir götürən insanlar var. Onların yanında olmadısa və əksinə aptekdə qiymətləri qaldırdısa. Mobil cihazların qiymətinə qaldırdısa və yoxsa mobil internetin aldatmaqla vətəndaşın cibinə girdisə, demək bizim 2021-də çox ciddi dəyişmə ehtiyacımız var. Biz bunu eləməsək çox suallar olacaq. Suallara cavab üçün hazır olaq. 2021 fərqli bir ildi və biz özümüz də buna hazırlıq. Görüşərik.